Herkese salam, Azərbaycan Dəbə Ədəbiyyat kanalıma hoş gelmişsiniz. 7 aprel tarixində keçirilmiş OTK sınavının ədəbiyyat suallarına baxacaq. Demək, başlayaq birinci sualdan. Qulman İlkinin İntiqam hikayesindeki Xəzəngül obrazına ait deyil, həyətlərində partlamış top mərmisindən yaralanıb. Doğrudur. Demək, erməni yaraqlısının ağlı sığmaz tədbirlərindən, tələbindən heyrətlənir. Doğrudur. Onun belə deyək, körpəsini öldürməyi tələb etmişdi. Onu yaralı halda qoyub qaçan qonşularını etibarsız taqınır. Xeyir, əksinə, onun o belə düşünür ki, bəlkə də elə bir məqam yaranıb ki, onlar sadəcə öz canlarını qurtara biliblər deyə onlara haqq verir. Çıxılmaz vəziyyətdə belə soyuqqanlığını qoruyur. Doğrudur. Körpəsini xilas etmək üçün düşmənə yalvarır. Yanlışdır. Əksinə deyir ki, mən ona necə dünyaya gətirmişəm, elə də canını alaram. Demək, nümunədəki bədii təsviri ifadə vasitələrinin rolunu müəyyən edin. Açır gözlərini dağın laləsi, Nərgiz də üzünə gülür aranda. Demək, Nərgizin üzünə gülməyi metafor nümunəsidir. Metafor. Nərgiz aranda üzünə gülür. İnversiya var. Demək, bir anlayışın əvəzinə onunla bağlı başqa bir ad işlənərək. Demək, metonim adı durnalar qaydanda. Burada xeyr metonimə yoxdur. Əlamətin başqa əşyanın üzərinə köçürülməsi bəli metafor qeyd etmişik. Sözlərin qrammatik ardıcının pozulması hesabına emosionallıq var. İnversiyada qeyd etdiyi bədii təyindir. 4-də epitet yoxdur. Eyni sözün məqsədi təkrarı təkrirdə yoxdur. Demək 2-3. Mirzə Fətəh Axundzadənin Hikayəti Monsieur Jordan həkiminə, demək, Monsieur Jordan komediyasında Məstəri Şahın Parisin dağılması cadı oyunu ilə Fransada inqilab baş verməsi xəbərinin eyni vaxta düşməsi epizodunda müəllif nəyə göstərmək istəyirdi? Demək, bu, ümumiyyətlə bu epizod belə deyək ki, bir təsadüf idi. Yəni, onun Məstəri Şahın oyunu ilə alaqəsi belə yox idi. Ona görə biz deyə bilərik ki, bəzən belə yerinə düşən təsadüflərin cadugərin inkişafına təkan verməsi. Bəlkə də bu hadisədən sonra həmin cadugərin hörməti daha da artacaq. Xan pərisi, Şəhrəbanusu və bu kimi digər avam qadınlar onu yayacaqlar ki, ay Məstəli Şah cadu elədi, Paris partladı. Baxın, yəni bu cadugərin inkişafına təkan verdi. Təsadüf hadisi nəticəsində. Məsələn, D-də deyir ki, yaşadığı mühitdə elmin müfumat və cadugərlik qarşısında gücsüzdür. Belə bir təsadüf hadisə biz onu deyə bilmərik, axı elm müfumat qarşısında gücsüzdür. Sadəcə belə şey cadugərin inkişafına təkan verə bilər. Demək, verilən parça ilə bağlı doğru fikirləri müəyyən edin. Arvad, sən hökumətin ləzzətini anlamırsan. Əgər səni də qaradavoy eləsələr, 1000 il qulluqdan çıxmazsan. Bir də mən 25 ildən artıqdır ki, polis qulluğundayam. 1-2 ildən sonra pensiyam çıxacaq. Ondan sonra rahat əyləşib pensiyanı yəri. Demək, bu, Əbdürəmbə Haqverdiyevin bomba hikayəsində Kərbəlay Zalın nitqidir. Parçada təkririn müxtəlif növləridir. Təkrir növ söhbəti yoxdur. Haqverdiyevin bomba dramında dram dediyi üçün yanlışdır, hekayədir. Sujetin ekspozisiya mərhələsi doğrudur, yəni giriş bundan başlayır əsər. Vətəninə xalqına fayda vermək, ümumiyyətlə vətən xalq Kərbəlay Zala tamamilə yaddı. Obrazın nitqi ilə öz işinin alidə olduğunun biri olduğunu qənaətdən gəlmək olar doğrudur, bəli. O, öz işinin, hansı ki, bu iş nə idi? Demək, xəbərçilik eləmək, yaltaqlıq eləmək, bu işə alüdə idi, bəli, artıq 25 ildir ki, o bu işə alüdə idi. Süleyman Zalın Axundovun Nurəddin əsəri, Nurəddin əsəri hekayə janrındadır, çünki bu janrda bir surətin həyatı və taliyindən konkret bir hadisədən danışılır, bəli. Hekayədirsə, orada bir hadisədən, bir episoddan danışılır. Deməli, hansı bənddə uyğunluq gözlənilməmişdir? Hüseyin Cavid əyani göstərmədi, çünki dramatik növdədir. Sığmazam tərənnümdir, lirik növdədir olduğu üçün. Azad təhkiyədir, bəli, hekayə janrındadır. Qızıl Qönçələr deyir tərənnümdür, amma yanlışdır. Qızıl Qönçələr hekayədir. Burada nə olmalıydı? Təbii ki də təhkiyə olmalıydı. Pəridə bəli, tərənnümdür.
Çünki lirik növdədir. Qasım bəy Zakir Seyidəzim Şirvani yeni tipli bədii nəsrin yaradıcısıdır. Ümumiyyətlə bunların heç biri yeni tipli bədii nəsrin yaradıcısı deyil. Yalnız əruz vəzində yazıb bu Seyidəzim Şirvanidir. Qasım bəy Zakirin heca vəzində var. Məktəb əxlaq tərbiyə. Məktəb əxlaq deyirsə bu Seyidəzim Şirvanidir. Onun məsələn Rəbiül Əftar uşaqların baharı var. Sonra təhsil mövzusunda onun bir sıra əsərləri var. 100-dən çox mənzum hekayəsi var və s. Satiranın cərəyan kimi formalaşması Qasım bəy Zakirdir. Qasım bəy Zakir, Baba bəy Şakir. Şeirlərini həm əruz, həm heca vəzində bayaq da dedik. D, Y, B, C. Demək. Səsli qız əsərindəki Sara obrazı ilə bağlı yanlış fikir. Sevgisinin qisasını alır, sonunda doğrudur. Hökümdarın mərhəmətini istifadə edir. Ümumiyyətlə, hökümdar heç mərhəməti yox idi. Xalqın namini öz həyatını təhlükə qarşısında qoyur. Bəli, o riskli addım atır, hökümdara zəhər verir. Xəyanətkar həm yerlilər tərəfindən cəzalandırılır. Saranın cəzalandırılması faktı yoxdur. Sevgisi ilə birlikdə düşməyə qarşı döyüşür. Sevgisi Arqun döyüşdə həlak olmuşdu. Yəni, onun sevgisi ölmüşdü. 2-4-5 yanlışdır. Demək, Koroğlu ilə Bolu bəy qolayısasının obrazlarla bağlı uyğunluq. Koroğlunun üstünə Ərzincandan qoşun çəkir. Demək, Koroğlunun üstünə Ərzincandan qoşun çəkən elə Bolu bəy idi. Xanlar, paşaların Koroğlu'yla dostluq qurmağa başlayacaqlar fikrindən narahat olur. Bəli, əvvəldə, əsərin əvvəldə biz görürük ki, Bolu bəy, demək, Hasan Paşa fikir xəyala düşmüşdü buna görə. Koroğlunun üstünə lap axırda getmək istəyir. Bu da Hasan Paşa da bəli, hiləgər idi. O, Ərəb Reyhanından Bolu bəy əvvəldə göndərib, özü sonunda getmək istəyirdi, adına çıxartmaq istəyirdi. Xotkardan şəhərə kərvanla mal gətirmək tapşırıq alır. Xotkardan, burada Xotkar obrazı, demək, bu burada deyil, Xotkardan bu qolda deyil. Başqa adamı Koroğlu səhv salsa, dünya aləmdə rüsvə olacağından qorxur. Bu da, deməli, Çənlibel epizodundadır. Koroğlu ilə söhbətində Bolu bəyə aiddir. 1 A-yı, 2 B-ci. Demək. Ana əsəri ilə bağlı yol vermiş yanlışlığın aradan qalxması üçün hansı rəqəmlərin yeri dəyişdirilməlidir? Mərhəmətli münasibətdən sarsılır. Bu, Səlma deyil, Səlmanın özü ilə mərhəmətli idi. Sadəcə onun mərhəmətli münasibətindən sarsılır. Murad onun oğlunu öldürmüşdü, amma onun mərhəmətini görəndə sarsılır. İnsani duyğuları intiqam hissini üstələyir, doğrudur. Qaçanı qovmamağı tövsiyə edir, bu da doğrudur. İmdad dilədiyi insandan kömək görür, Səlmadan, doğrudur. Sevinci nömrü qısa olur, bu da Səlmaya aid fikirdir. Oğlunun gəldiyinə sevinir, amma bu sevinci qısa olur. Deməli, 1 ilə 5-in yerini dəyişdirsəm, uyğunsuzluq aradan qalxar. İşarə edə bilsəm, hə? Namərd Gülləsi əsərindəki obrazlarla bağlı doğru fikir. Dağa daşa düşüb qaçaqçılıq edir. Bu heç biri yox. Mürşidə ola bilər əslində. Çünki mürşid belə deyə də Kərəmin dəstəsinə qoşulmuşdu. Kərəm onun dəstəsinə qoşulmuşdursa, deməli, mürşid də qaçaqçılıq edib. Xəyanətin cəzasını canı ilə ödəyir. Burada canı ilə, ümumiyyətlə, can gedən Niftalı Koxadı, o da kimsəyə xəyanət etməmişdi. Mürşid ölmür, yəni əsərin sonunda biz onun öldüyünü görmürük xəyanətkar obrazı olaraq. Sonda kişi-kişini öldürərək qənaətinə gəlir. Bu, Niftalı Koxadı Kərəmə deyir. Çörəyini yediyi insanlara nankörlüklə cavab verir. Əlbəttə ki, mürşiddir. Naxələf çıxır. Vəzifəsi üzündən ondan narazı olan adamlar meydana çıxır. Bu da Niftalı Koxadı kənd xudalığa başlayandan məcbur insanların üz göz olurdu. Bu da onunla münasibətlər körürdü. 1 C-yə, 2 A-D. Demək. Şah İsmayıl Xətaiyin əsərləri ilə bağlı uyğunluğu müəyyən edin. Sufi Qızılbaş ideyalarının təbliğinə geniş yer verilmişdi. Bu, nəsihətnamədədir. Bir elm müdrikidir. Onun dilindən, deməli, ibrətamiz sözlər
söylənilir. Müəllifin məhəbbət mövzusunda ən iri həcmli əsəri, məhəbbət mövzusunda Dəhnamədir. Bütün varlıqların Allahdan qopub ayrılan zərrə olduğu qeyd edilir. Bu da Nəsrətnamə əsərindədir. Demək, əsərdəki bir sıra təsvirlər eşqə fərqli baxımdan yanaşıldığını göstərir. Yəni, əsatiri bir eşq olduğu, bu da mifik obrazlardan görürük. İctimai fəlsəfi lirikanın ümumiyyətlə ilk nümunəsidir. Bunların heç biri lirika nümunəsi deyil. 1BD, 2AC. BD, AC. Nizami Gəncəvin İskəndərnamə poemasındakı İskəndər obrazı ilə bağlı yanlış fikir. Taxta çıxandan sonra öz ədalətli bütün ölkələr səs salır. Doğru, dövrün ən yaxşı alimləri olan Niqumaşdan təlim görür. Doğru, Nüşabən onun tanınmasından narahat olmur deyirsə, yanlış, narahat olur. Ağlı tədbirlərlə şöhrət qazanan xeyrxah və qüsursuz bir obrazdır. Ya, qüsursuz deyirsə səhvdir, çünki onun qüsurları var idi. Demək, hakimiyyətə gələndə ənənəyə sadiq olaraq daraya xərac verir, doğrudur. Əvvəl xərac verir, amma sonradan dayandırır. Əvvəl ümumiyyətlə atasının nə adətənəsi var idisə davam etdirir, sonra deməli, bəzi işlər görür. Qoca Dəniz əsərində hansı fikirlər əksini tapmamışdı? İnsan, təbiət və bütün canlılar bir-biri ilə qarşılıqlı əlaqədir. Doğrudur, bunu biz Santiago ilə dənizin arasında gedən münasibətdə görə bilərik. Nəmin köpək balığı ilə olan münasibətdə görə bilərik. O həmin episodlarda görə bilərik. İnsan məqsədinə çatmaq üçün çox vaxt çətin sınaqlar üz-üzə qalır. Doğrudur, 85 gün deyir ki, biz tuta bilmədik, amma sonra balıq tutmaq tuta bildik. Böyük iradə tükənməz güc, səbir və məqsədin ayrılmaq üçün əsas şey zaten balıqçılardan danışırsa bu düzgündür. Uğur qazanmaq üçün təcrübə əsas deyil, ağıl düşüncəli, ümumiyyətlə təcrübənin əsas olmadığı və s. Yəni, bu tipli şey yoxdur əsərdə. Nəticəsiz mübarizə insan həyatını mənasızlaşdırır. İnsan həyatının mənasızlığından da söhbət açılmır. Yəni, bu fikirləri öz əksini tapmıyor. Müsifət Fəxrəddin əsərindəki obrazlarla bağlı uyğunluq. Mahmud bəyin ölümündə Rüstəm bəy günahkar bilir. Əlbəttə ki, Səadət xanım atası məzəmmət edir. Demək, Rüstəm bəy Fəxrəddin evin od vuracağı barədə söhbətinə şahid olur. Bu gülbahardır. Sonra da ahva ilə gəlir Səadətin yanına. Rüstəm bəyin planı ilə bağlı Fəxrəddin ilə adam göndərir. Bu Səadətdir, hürünü göndərir. Düşmən evində yaşamalı olur. Bu gülbahardır. Mahmud niyə Rüstəmin evində yaşayır? Rüstəm ki, onun düşməni idi. Rüstəm bəyin dərdini anlayır. Ona qarşı edilən haqsızlıq hesab edir. Bu da heç birinə aid edilməli deyil. A, C, A, 1, A, C, 2, B, D. Aha, deməli, üç çevir. Ağa Məhəmməd xandan, ey kəm tərgəda, ta həyatın var ikən nə şaha, nə xunxarə bax. Bu, Molla Pənah Vaqifin bax qəzəlidir. İxtilatın şirin sözün məzəli, şəkər gülüşündən canlar təzəli, ellər yaraşıq, ölkə gözəli, nə gözəl doğubsan, anadan pəri. Bu da pəri qoşmasıdır. Bizdən səhv fikirlər istəyir. Demək, qəzəldən bir beytdir. Bu, yalnız bax qəzəli üçün doğrudur. Yəni, məndən səhv istədiyi üçün mən bunu sildim. Rədif işlənmişdir, bax, amma yalnız baxa aid deyil, pəridə də rədif var, ona görə iki səhvdir, heca vəzindədir, bax qəzəldir, yəni o heca vəzində ola bilməz, ona görə bu ortaq deyil, bunda çıxdıq. Lirik növdə də hər ikisi qəzəldə qoşmada lirikdir, qoşmadan bir bənddir, yalnız pəri doğrudur. İctimai lirika nümunəsi, ümumiyyətlə pəri üçün bu səhvdir, çünki onun ictimai lirikası, demək, elə bax qəzəli ictimai lirikadır, hayf ki, yoxdur, qoşması ictimaidir, pəri qoşması gözəlləmədir. Gözəlin tərfi mən məhəbbət mövzusundadır. Demək, 2-3-6 nümunədə işlənmişdir. Qalsın görüşümüz gələn bahara, indi qızıl payız. Deməli, qızıl payız burada epitetdir. Görüşümüz gələn bahara qalsın. Burada inversiya var. İndi payız açmış öz sərgisində payız nəğmələr səsləyir məni. Payızın nəğməsini səsləməsi metafordur. Demək, burada ümumiyyətlə təsvirləri soruşur. Epitet, metafor, təşbih yoxdur, təşbihlər çıxsam, metamiyada yoxdur, epitet, metafor.
Deməli, anarın keçən il son gecəsi əsər ilə bağlı uyğunluğu müəyyən edin. Övlad valideyn deməli, bağları nəsillər arasında qırılmazlığı təmin edir. Bu əsərdən çıxan nəticədir. Ana baladan ötürü canını oda yaxar. Ananın elə bir fədakarlıq, yəni baladan ötürü canını oda yaxması bu əsərdə yoxdur. Valideynlərdən birinin ölümü övlad arasında münasibətlərə zərbə vurur. Bu da əsərin ideyasını təşkil edə bilməz. Övladlar böyüdükdən sonra valideynin həyatından kənarda öz həyatları, öz maraqları yaranır. Aha, bu, deməli, bu problem olmalıdır da. Əsərdə qoyulan problemdir. Yəni, görürsünüz ki, burada bir problem var. Bütün çətinliklər səbirlə dəf etmək olar. Bu da əsərdə ümumiyyətlə orada səbirdən danışılmır. 1D2A Səməd Vurğun Azərbaycan şeiri ilə bağlı yanlış fikirləri müəyyən edin. Durna gözü bulaqlardan misrasında epitet işlənmişdir. Durna gözlü, bəli. Durna gözlü bulaq epitet işlənib. Bizə səhv fikirlər lazımdır. Nazlandıqca sərin külək sahillərə sinə gərək. Nümunəsində metonimiya vardır. Nazlandıqca sərin külək sahillərə sinə gərək. Xeyr, burada metonimiya nümunəsi yoxdur. Şeirdə bəzi klassik Azərbaycan şairləri xatırlanan doğrudur. Ölməz şeir, ölməz əsər, nizamilər, füsulilər. Buruqlara hayqıraraq, nərə salır, boz söylər. Nümunəsində təşbihdən istifadə edilib. Təşbih yox. Burada metafor nümunəsi var. Ayrılarmı könül candan? Azərbaycan, Azərbaycan. Nümunəsində bədii sual var. Bəli, ayrılarmı könül candan? Bu Azərbaycanlar da nədir? Təkrirdir. Deməli, doğrudur. Yanlışlar. Yanlışlar. 2, 4. Saldır qazanın evinin yağmandığı boyut haqqında yanlış fikir. Anasının kim haqqında? Urus haqqında. Urus haqqında yanlış fikir. Anasının namusunu canı qanı bahasına qorumağa həmişə hazırdır. Bu doğrudur, onu badə paylatmağa qoymur. Deməli, ağacla danışarkən onu həm tərifləyir, həm də qarğır. Doğrudur, sənin deyir. Həm onu tərifləyir, həm də deyir ki, iqidliyim səni tutsun. Oğuz gənclərinin ümumiləşmiş obrazdır, bu da doğrudur. Oğuz iqidləri gələndən sonra kafirin bayrağını qılınclayır. Kafirin bayrağını salır qazanda qılınclayan qara günədir. Kafirlər əsirlikdə ondan tələb edilir ki, onları övsün. Onları övmə məsələsi də yoxdur. Burada əksini tapmıb 4-5. Deməli, Mircəlalın bir gəncin manifest əsərindəki bahar obrazı ilə haqqında biri səhvdir. Deməli, mərhəmətsiz insanlarla, zalim insanlarla üzləşir, düz danışır, günahsız idi, üstünə böhtan atırlar, bəli, nökərçilik etməyə məcbur qalır, amma bədxah insanların ailəsinin var dövlətinə sahib çıxır, belə bir şey yoxdur. Və bu Nurəddin üçün ola bilər. İkinci və neylərini ilahi satıralım, müqayisə edəcəm və doğru fikri seçməliyək. Deməli, kəndlinin zəhmətkeşi ilə mülkədarın də qarşılaşdırılır. Ümumiyyətlə, kəndli ilə mülkədar hər ikisində, bu sözü oxuya bilmədim, kəndli ilə mülkədar hər iki əsərdə qarşılaşdırılır. Məsələn, neylərdən ilahidə deyir ki, bağın əkinin xeyrini bəylər görəcəkmiş, toxum əkməyə döqqanlar neylərdən ilahi. Sonra güc öküz, deməli, İş rəncbərin, güc öküzün, yer özünün ki, bəzadələrə xanların neylərdən ilahi? Satirik tipin. Yox, bir dəqiqə, mən bunu öz telefondan oxuyum, çünki görsənmir. Və satirik tipin dilindən təqdim edilir. Aha, bu, əkinci, bəli, satirik tipin dilindəndir, doğrudur. İnsan taleyi, amansız rəftara qarşı hiddət ifadə edilir. Bu, hər ikisi əsərdə var, əkincidə də var, neylərdən ilahidə zatən var. Haqq və ədalət uğrunda mübarizəyə çağırış ifadə olunub. Haqq və ədalət uğrunda mübarizəyə çağırış. Bu, yalnız, demək,
nelerini ilah edib, insan təbiətindəki cəhalət və ətalət tənqid edilir. Cəhalət və ətalət tənqid edilməsi bu nelerden ilahiyə aiddir də, bəli, yalnız nelerden ilahiyə aiddir. Demək, şeir vahidləri müraciətlə tamamlanır. Şeir vahidi deyir, diqqət etsə, yəni beytdir, bənddir. Hər biri, bəli, əkinçi, əkinçi də əkinçiyə, nelerden ilahiyə də Allaha ilahiyə müraciət var. Bu da ortağa yazılmalıdır. Demək, iki, mən neynədim? Mən, deməli, mən burada dördü, yox, mən düzgünü götürməliyəm də, dördə mən nelerden ilahiyə dedimsə, bu səhvdir. İnsan taleyi ilə amansız rəftar, hər ikisi var. Demək, mən düzgünləri götürürəm. 2, 3, 5 düzgünlər. Qızıl üzüyün yanı, olun boyun qurbanı, yuxuya get gül bala, beşiğin min, beşiğin sultan. Deməli, layladır da bu. Layladır yuxuya getməsi üçün. Ara zaxar, lilinə, dəstə dəstə gülünə, qismət ola görüşəm, uzaq düşən elinə. Bu da bayatı nümunəsidir. Demək, deyir, ortaq sayıla bilməz. Nə ortaq sayıla bilmir? Məişət nəğməsidir. Məişət nəğməsi layla oxşama, ortaq sayıla bilməz, bəli. Lirik növə aiddir. Hər ikisi lirik növdə ortaq sayıla bilər. Heca vəznindədir. Hər ikisi heca vəznindədir. Təkkiyə əsasında yaradılmışdır. Bu ortaq ola bilməz. Heç biri təkkiyə deyil. Və heç biri yazılı ədəbiyyat nümunəsi deyil. Bu da ortaq sayıla bilməz. 1, 4, 5. Məhəmməd Füzulinin Məni canını usandırdı. Qəzənin lirik qəhrəmanı sədaqətlidir. Cəfakeşdir, doğru. Dərdini gizli saxlaya bilmir. Hamıya demək qərar, xeyr. Deyir, qəmin pünhan tutardım mən. Dedilər, yarə qıl rövşən. Desəm, ol bir vəfa bilməm. İnanar mı, inanmaz mı? Ayrılıq gecəsində gözündən qanlı yaş dökür. Bəxtindən şikayətlənir. Deyir ki, gül ruxsarına qarşı gözümdən qanlı axar su. Həbibim, fəsli güldür bu, axar sular bulanmaz mı? Bu da doğrudur. Demək, məşruqən cəfasından usansa da tutduğu yoldan dönmək xəyalına belə gətirmir. Bu təhlil cümləsi də doğrudur. Sevgisinə ona biganənin səbəbini öyrənmək istəyir. Demək, orada bir şey var ki, qamı bimarına canan dəva edər, edər ehsan. Neçin qılmaz mənə dərman, mən bimar sanmaz mı? Burada bədii sual nümunəsidir. Səbəbini öyrənmək istəmir. Çünki bədii sual demək, cavab tələb etmir və üstəgəl də orada, yəni ona biganəlikdir. Ay, bundan mən kimsədən durum səbəb öyrənim. Yəni belə bir şey əsərdə ümumiyyətlə yoxdur. Deməli cavab 1 3 1 3 4. Deməli Cəlil Məmməd Quluzadənin Qurbanəli bəy əsərindən bağlı yanlış fikirlər seçəcəm. Yadelli ağaları əyləndirmək üçün qamçı ilə döyüşən, deməli döyülən qamçı ilə döyülən kəndlilərin necə alçaldığı təsvir olunub. Qurbanəli bəyin yaltaqlığı, iki üzlülüyü, tutduğu vəzifədən qalmaq üçün, vəzifədə qalmaq üçün hər cür rəzilliyə hazır olması. Vəzifədə qalmaq yox idi axı. Şeydə, Qurbanəli bəydə vəzifədə qalmaq söhbəti yoxdur. Demək, bu Kərbəlayi Zal üçündür. Bombada. Qurbanəli bəyi oxucuya tanıdan hər şeydən əvvəl onun nitqidir, onun danışığıdır, bəli. Elə gələndə o pristavın xanımı ilə danışığında artıq bəlli olur bununla. Qapazlı kəndinin timsalıdır. Bütövlükdə Azərbaycan kəndi təmsil edilir. Doğru. Əsərdə xalqın avamlığından istifadə edib onu soyan fırıldaqçı. Ümumiyyətlə burada nə fırıldaq var, nə avamlıq. Yəni bu əsərin belə deyək mövzusu əks olunan bu deyil. Avamlıq falan fırıldaqçılıq yox, yoxdur. 2-5. Cəlil Məmməd Quluzadənin Ölülər, Mirzə Fətəli Axundzadənin Hekayətə Xırs Quldurbasan əsərləri ilə ortaq cəhəti müəyyən edin. Həyat hadisələrinin danışıq və hərəkət yolu ilə verilməsi bu dramatik növün xüsusiyyətidir və hər ikisi dramatik növdədir. Tragikomediya adlanması yalnız ölülərdə tragikomediya adlanan. Demək, satirik gülüşdən istifadə. Ölülərdə də satirik gülüş var. Şeyx Nəsrullah üçün Xırs Quldurbasanda da bəli. Deməli, ümumiyyətlə Axundzadənin komediyalarında zaten satirik gülüş var. Vətəndaş ziyalı problemi bu da ortaq cəhət sayıla bilməz. Burada 1-3.
Deməli, əsərlərlə bağlı uyğunluğu müəyyən edin. Heydər babaya salam, gələcək gün gülüşün hər iki növünü istifadə edilmişdi. Burada ümumiyyətlə biz gülüş olduğunu deyə bilmərik. Yəni, hər iki növünün üstəlik ki, yəni, satirik, humoristik, burada bu əsərlərdə biz heç birinə aid eləyə bilmərik bunu. Nəzmlə qələmə alınıb, poema olduğu üçün bunu biz, deməli, çıxardırıq Heydər babaya salama. Tənqidi satirik üslubu, yenə deyirəm, satirik üslubu heç birinə aid eləmirəm. Milli Azadlıq Hərəkatına həsr olunmuşdur. Milli Azadlıq Hərəkatına həsr olunan Gələcək Gündür Firidun İbrahiminin timsalında xalq adət-ənənələrinə geniş yer verilmişdir. Bu da Heydər babaya salamda Novruz bayramına bağlı adət-ənənələr var. Bəli, burada artıq situasiya tapşırığıdır. Situasiya tapşırığını mən oxumuşam. Yenə belə qoyum, siz də oxuya biləsiniz. Deməli, bu situasiya, bəli, keçirəm 88-ci suala. Mövcud əsər, bir də anamın kitabı əsərini müqayisə eləməliyik. Deməli, mövcud əsər, bildiyimiz kimi, oxuduğumuzdan da gördüyümüz kimi epik növdədir. Yazırıq ki, epik növdədir. Təkiyə əsasındadır. Təkiyə. Sonra anamın kitabını yazıram ki, dramatik növdədir. Qısa yazıram da, yəni dramatik növdədir. Göstərmə əsasındadır. Obrazların hərəkəti və danışığın vəhdətli yolu ilə yaranıb. Tamaşada qoymaq üçündür. Sonra bu birinci əsərə yenə yazıram ki, nəql etmə yolu ilə yaranıb. Və s. Ortağa da yazıram ki, hər ikisi nəsrlədir. Hər ikisi nəsrlədir. Bəli. Deməli, verilmiş parçasını cədval tamamlayın. Bədii təsir vasitələri əsərdən nümunə ilə əsasən. Deməli, burada baxım, sanki Xunzaq qalası mazğal və bacaları ilə sanki ətrafa çımxırır. Ümumiyyətlə, qalanın çımxırmağı nədir? İnsana aid xüsusiyyətdir də. Köçürülüb qalanın və mazğalın üzərinə metafordur. Həmin o nümunəni bura yazırıq. Deməli, Xunzaq qalası mazğal və bacaları ilə sanki ətrafına çımxırır bu nümunə. Ondan sonra güllələr qalanın divarlarına xəl bir baxın burada dəyəkləşi idi. Bu təşbih nümunəsidir. Buradan yazırıq təşbih. Həmin nümunəni də buradan yazırıq. Güllələr qalanın divarlarını xəl bir kimi dəyəkləşi edib. Bu nümunə. Sonra bir də burada bir şey var idi. Qala susuzluqdan yanıb ölsün. Qala susuzluqdan yanıb ölsün. Gəlsənə qadınları bulağa buraxmayaq. Qala susuzluqdan yanıb ölsün. Burada da var metonimiya nümunəsi. Çünki əslində orada susuzluqdan yanıb ölən qala deyil, qalanın içindəkilərdir. Keçirik deməli bu müqayisə. Kərimzadənin Çaldıran döyüşünün oxşarlığı. Burada da bunu oxuyaq. Məhəmməd ustası de görə fikrin nədir? Xan Məhəmməd ustası əlini bığlarına çəkdi. Şah sağ olsun, mən təklif eləyirəm ki, o onların ordugahlarına gecə dörd tərəfdən hücum edək. Yeri yurdu biz yaxşı tanıyırıq, üstünlük bizim olacaq. Mən karvan basan quldur deyiləm, öz evimizin içində Sultan Səlimin üstünə necə baskın eləsək, hər yerdə səs salacaqlar ki, bəs biz karvan kəsən quldur dəstəsi deyə şasmada ayağa qalxdı. Deməli, xalqa məxsus mənəvi dəyər. Hər iki əsərdə mənəvi dəyər olaraq biz bura nə yaza bilərik? Mərdlik yaza bilərik, eləmə. Harada görürük o mərdliyi? Məsələn, mənim Dağıstanım əsərində, baxın, burada görürük ki, beləcə qadınlar bulaqdan qaydanacaq, hər iki düşmən tərəf qeyd-şərtsiz barış əməl edərmiş. Sonra deyir ki, bütün Dağıstan əhli bizə üz döndürər. Yəni, onlar mərdli eləyirlər ki, qadınlar gedib su gətirən vaxtı atəş açmırlar. Onu bu nümunəni buraya yazırıq. Bu da deyir ki, Şah İsmail, mən karvan basan quldur deyiləm. Mən, yəni, arxadan vurmaq yaraşmaz. Bunu da bu hissəyə yazırıq ki, mərdli, yəni, mənəvi dəyər olaraq aşılanır. Belə əziz yoldaşlar, sınağın izahından məmnun qaldınızsa, bəyənməyi, şərh yazmağı, abunə olmağı və videonu paylaşmağı unutmayın. Belə nümunələrin davamının gəlməsi üçün abunə olub bildiriş düyməsini basa bilərsiniz. Sağ olun.